dövlətin təhlükəsizlik və müdafiə xərclərinə ayrılan vəsaitin miqdarı artırılır. Belə ki, növbəti ilin dövlət büdcəsinin xərclərinin prioritet istiqamətlərindən olan müdafiə və milli təhlükəsizlik xərclərinə dövlət büdcəsinin xərclərinin 17,5% həcmində və ya 6 milyard 421 milyon manat vəsait ayrılması nəzərdə tutulub. Növbəti ilin dövlət büdcəsinin xərclərinin prioritet istiqamətlərindən olan müdafiə və milli təhlükəsizlik xərclərinə dövlət büdcəsinin xərclərinin 17,5% icari ilə nisbətən 1% bəndi çox həcmində və yaxud 6 milyard 421 milyon manat məbləğində vəsait nəzərdə tutulmuşdur ki, bu da 2023-cü ildə müqayisədə 366 milyon və yaxud 6% çox, 22-ci ilin icra göstəricisi ilə müqayisədə isə 1 milyard 525 milyon manat və yaxud 31,1% çoxdur. İqtisadiyyat Naziri Mikail Cabbarov isə qiymət artımlarından, ona təsir edən xarici və daxili amillərdən danışdı. Növbəti il dünyada ərzaq qiymətlərinin indeksinin nisbətən aşağı düşəcəyi proqnozlar nəzərə alınmaqla, Azərbaycanda orta illik inflyasiyanın cari ildə 9,5% səviyyəsində olacağında dedi. Son aylarda qlobal əmtəə o cümlədən ərzaq məhsullarının qiymətlərinin, ha belə başlıca ticarət tərəfdaşı olan ölkələrdə müşahidə olunan inflyasiya tələblərinin nisbətən səngiməyə başlaması, eyni zamanda isə hökumət və Mərkəzi Bank tərəfindən anti-inflyasiya tədbirlərinin həyata keçirilməsi inflyasiyanın tədricən yavaşlamasına imkan vermişdir. Nəticədə 2023-cü ilin 9 ayında inflyasiya 10,9% olmuşdur. İqtisadi artımın və şəffaflaşma proseslərinin davam etməsi şəraitində cari ilin 9 ayında vergi daxil olmaları üzrə proqnoz tapşırığı 106% icra edilməklə proqnozdan əlavə dövlət büdcəsinə 723 milyon manat vəsait daxil olmuşdur. 10 ayda strateji valyuta ehtiyatlarımız 13,2% artıb. Bunu isə Mərkəzi Bankın sədri Talih Kazımov dedi. 10 ayda valyuta xərclərində 99%-ində təklif tələbi üstələmişdir. Nəticədə fiskal əməliyyatlarla əlaqədar olaraq Mərkəzi Bankın valyuta bazarına müdaxiləsi 1 milyard 248 milyon ABŞ doları təşkil etmişdi ki, Mərkəzi Bank alış yönümlü müdaxilə etmişdi. Ümumilikdə 10 ayda strateji valyuta ehtiyatlarımız 13,4% artaraq 66 milyarda çatmışdır. O cümlədən dövlət neft fondunun, Azərbaycan dövlət neft fondunun ehtiyatları 12,3% artaraq 55,1 milyard ABŞ doları çatmışdır. Mərkəzi Bankın ehtiyatları isə təxminən 17% artaraq 10,5 milyard ABŞ doları çatmışdır. Mərkəzi Bank sədri ərzaq inflyasiyasının 4,5%, qeyri-ərzaq inflyasiyanın isə 5,9% olduğunda söylədi. İllik baza inflyasiya sentyabrda azalıb. Mərkəzi Bank səlahiyyəti çərçivəsində inflyasiyanı azaltmağa çalışıb, deyə sədr əlavə etdi. Sonra iclas müzakirələrlə davam etdi. Onda deyək ki, büdcə müzakirələri sabah da davam edəcək.